45 yaş var, yaş azdır da, amma sifətimə baxanda 60 yaşında göstərirəm. Ya bu xəstəlikdən, bu bunların bu haqsızlığından. Kanalımıza müraciət edən ehtiyatlı olan volkovnik leytenant Ruhin Məmmədov bildirir ki, o 1994-cü ildən 2019-cu ilədək 25 ildən artıq müddətdə silahlı qüvvələrdə yüksək rütbəli zabit kimi xidmət göstərib. Əlavə edir ki, 2000-ci ildə böyrəklərində problem yarandığından əməliyyatla götürülüb. 2001-ci ildə öz hesabına böyrəy köçürülüb. Lakin daha sonra 2016-cı ildə onlar da sıradan çıxıb. Hazırda isə ürək əməliyyatı olunmalı olsa da, aidiyyəti qurumlar ödənişin çox olduğunu bildirərək yardım etmirlər. Vətəndaş kanalımız vasitəsilə aidiyyəti qurumlara müraciət edir. Və əməliyyat olunması üçün ona yardım edilməsini xahiş edir. 25 ildən artıq bir müddət ərzində silahlı qüvvələr sıralarında xidmət etmişəm, yüksək rütbəli zabitəm. 2001-ci ildə iki böyrəklər sıradan, 2010-cu ildə böyrəklər sıradan çıxıb dializə düşmüşəm. 2001-ci ildə ə e, yalnız yəni, öz hesabıma heç müdafiə də həsir deyinin, heç bir düşməyi olmadan İran'da böyrək köçürüldü. 2016-cı ildə Boğazda bu hissədə ximiya de, bu, də bu yerdə var əməliyyatın yeri. Ximiya verdilər, şiş vardı. O ximiya veriləndə mən həkimə dedim, o məndə böyrək qoyulmadı, sıradan çıxacaqdı. Dedi, öləndən sonra böyrək səninəyə gərəkdi. Məcəz metodza verəcəyəm. E, Onda onur konser deyil. Neyse o böyrek ximiyadan sonra böyrek çıxardan çıxdı və böyrəyi götürdülər. 2016-cı ildən təkrar dializə düşdüm. 2019-cu ildə xidmətdən təxiris olundum. Yəni mən 2001-dən 2019-a bu vəziyyətdə gəldim. Normal da xidmətimi elədim. Qüçsüz xidmətlərimi də aldım, yubiley medallarımı da aldım, veteranı da aldım. Sadəcə olaraq 2019-da həmin ki bu şəxs gələn kimi sən orduya yararsan. Boşa düşürəm, yararsan. Yaraşsaamsa niyə bu illər ərzində yararlı idib? İminni bu ildə. Təxirçiləmənin pensiyaya bağlı. Belə aşağı faizlə yazdı. Niyə? Çünki yüksək məbləğ vermək lazım idi. Mən onu verə bilmədim. Deməli, məni çıxartdınız xəstəliklə, pensiyanı yazdınız stajla. Sənin heç bir əlaqəyim yox. Mən xəstəliyə birinci qrup əlilliyi sırf xidmət vəzifəsinin icrası zamanı almışam. Orda iki məsələ, biri döyüş, təbii münatı zamanı. Belə döyüş e e bir döyüş zamanı, bir döyüş təminatının zamanı. Məndə döyüş təminatının zamanı oldu. Çünki mən Taniyalar birləmindən olanlar, Murmaqzalda hərbi, adını demirəm, hərbi əmlak gəlirdi. Həftələrlə gəmlərdən hərbi əmlakı boşaldırdıq dənizdə, paromda, o beton üstündə yatırdıq. Həminin nasosun aeroportunda təyyarədən gəlirdi hərbi əmlaklar. Beton pildərlərin üstündə yatmaqdan soyuq vurdu, mənim böyrəklərimi çürüttü. Bundan əlavə, açıq vaqonlarda, üstü açıq vaqonlarda böyük əmlaklar da yerləşmir bölgələrə onu aparıb təhvil verirdik, gəvirdik. Yağış yağırdı bədənimizdə, istanırdı, elə orduda quruyurdu. Və bundan sonra mən böyrəklərim sıradan çıxdı. Mən sübut edə bilmədim. Yəni onu pensiyana yazmadılar mənə. Güya mənim öz səhlənkarlığımdan olubdur. 2019-cu ildə, yəni bu dövrdə vəziyyətdə təxir çəldilər. Hal-hazırda 1-ci qrup hərbi əlidəm. Dializə gedirəm həftədə 3 dəfə. Deməli, bundan sonra ürəkdə damar tutulması yarımdı və ürəyə stent qoyulmalı idi. Bütün neçə yerə getdilər. Stent ya balon ya açıq əməliyyat. Qospital onu eləmir. Yəni qospitaldan bir şey deyim ki, qospitalın həkimləri, tibb bacıları həqiqətən də yaxşıdır. Adam Allahla deyər, çox yaxşı baxırlar. Çox qayğı ilə baxırlar. İndi ki rəhbərlik dəyişdi. Tofiq Toviyev çıxdı, başqası gəldi. Həmcin Natiq Əliyev çıxdı, başqası gəldi. Ondan sonra hər şey dəyişdi. Baxın, yəni ürəkdə damar tutulması var. İndi də yaxından göstərim ən yəni, damarlara burada baxan baxın ki damarlar nə qədər baxın sıxıbdır da damarlarda. Yəni indi belə həmçinin sifətdə də baxın şiş sifətdə olan şişlər də baxanda da bu büruzə verilir. Görünür ki təcili ürəyə stent qoyulmalıdır. Deməli mənə məktub yazıb göndəriblər. 3 variant var. Birinci balon qoyulmalıdır 1500 manata. O da tutma. İkinci 5500 əstent 3-cüdə 11500 əməliyyatdır. Gedəsək otağa elə. Mən bu yaşdan sonra dilənməliyəm. Ya düşüb kimənsə pul istəməliyəm. Hospital deyil, mənim pədsamın pulu yoxdur. Burada həkimim yoxdur. Bugünkü gündə kənarda qalan zabitə qayğı göstərmirlər. Bəli, xidmətdə olduğum vaxtı gedirdim də. Gülhanə vardı Türkiyədə, göndərirdilər. İndi düzdür, pandemiyadır. Pandemiyaya görə, yəni özüm də çox müraciət edə bilərəm, çünki gülhanə qəbul eləmir xidmətdən çıxandan sonra necə deyirlər? O bir dənə salfetkağını qəşəng qoyursan süfrüyə, bəzəyli, düzəyli. Əli siləndən sonra lazım deyil, atırsan cibilliyə. Bugünkü gündədə bəzi şəxslə məsələn də bu təzə qoyulan o rəhbərlik, qospitalın rəhbərliyi. Bu zabit elədir ki, bunlar üçün həmin o salfetkadır. İş deyəndə bədəndə can olanda, ruh olanda yaxşıdır. Elə ki, xəstələndi, sıradan çıxdı, vəssalam it qovan kimi kapıya gəlmə. Hələ bu müraciətdən sonra mənim dializə gedəndən sonra dünən getmişəm. Deyirlər Elxan İbrahimov deyib ki, o maşını buraxmayın. Amma digər ölkələrdə bu dializ xəstəsini Türkiyədə, Rusiyada, İranda gəlir ə, ambulans evdən götürür, aparır və gətirir. Biz də başa düşürük, mən onu tələb eləmirəm, imkan da yoxdur. Mənim öz şəxsi maşınım. Buraxmurlar ki, Elxan İbrahimov deyib ki, buraxmayın. Və mənə də təzən təhdid elədilər. Bu kimdir? Kimin adamıdır? Mən onun özünü şəxsən görməmişəm görüşə bilməmişəm. Bəlkə də bir yaxşı bir insandır, bəlkə də vətənpərvər insandır. Üzəlif görüşə bilməmişəm. Ona görə də sırf görüşə bilmədiyim üçün e, mən o barədə söyəcəm. Amma qospitalın rəisi ilə Tofiq Tağevdən sonra Vüqar Məhsulov. Bir ara dedi ki, pandemiyaya görə bizdə pullu xidmət yoxdur. Pul yığılmır. Gör pandemiyada qutardı, hələ ki bir az yenidən başladı. Yenə də büdcədə deyə pul yoxdur. Bizim sənin başqa yerdə. Bəs mən yıxılb ölsəm nə olacaqdı? Mənim uşağıma kimsə baxacaqdı. Sabah 5 ilindən sonra, 6 ilindən sonra mənim oğlumu gələcək əsgərliyə çağıracaq. Mənim oğlum görmür ki, dedəsi 25 il xidmət eladı, axırda vurduldular, atdılar bayrağı. Heç də baxan da yoxdu. Bu gün vəzifəyə oturad, ancaq kreslom var. Ha bu mənim kreslomdur. Mənim qılıncımın dalını, qabağını kəsə bilməməz. İlkindən üreymə aylyatı, ürək asistenti qol maladı. 35-45 yaş var, yaş azdır da. Amma sifətinə baxanda 60 yaşında göstərirəm. Ya bu xəstəlikdən bu bunların bu haqsızlığından maşını buraxsınlar, rahat gedim dializmə gəlim. Bir də mən xahiş edirəm ki Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbiət arıbalnı sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.